İnanıram. Bəli. Mən 11 apreldə keçiriləcək prezident seçkilərində iştirak eləməyəcəm. Dostlara da, tanışlara da, ümumiyyətlə Azərbaycan xalqına üzümü tutub deyirəm ki, bu seçkilərdə iştirak etməyin. Çünki seçən də, seçilən də bir nəfərdir. Seçki şəffaflığı yoxdur. Seçki şəffaflığı olmasından ötürü bütün Azərbaycan xalqını mart ayında keçiriləcək etiraz aksiyalarına dəvət edirəm. Əlbəttə ki, inanırıq. Niyə inanmayaq ki? Əlbəttə inanırıq. Seçkilərdə iştirak edəcəksiniz 11 apreldə? Hökmən iştirak edəcəyəm, səsimi verəcəyəm. Xeyr, inanmıram. Seçkilərdə iştirak edəcəksiniz? Xeyr, ehtiyac eləməyəcəm. Çünki onsuz da nə qədər səs verirlər, hə, Cəmil Həsənli seçilmişdi da. Niyə görə seçilmədi? Hə, seçilmişdi da. Nə qədər adam səs vermişdi ona? Çox. Yenə də kimdir başçı? Ona görə nəyə səs verməyin adı nədir ki? Xeyr, mən tam olaraq inanmıram şəffaflığına. 11 apreldə keçiriləcək prezident seçkilərində iştirak edəcəksiniz? Xeyr, qardaş. Yəni, mən 11 aprel seçkilərində iştirak eləməyəcəm və heç kimə də məsləhət görmürəm ki, iştirak eləsin. Səbəb nədir? Səbəbi odur ki, yəni, legitimliyi səbəb gətirmək olar. 11 oktyabrda olacağı halda 6 ay qabağa çəkdilər, 11 aprelə. Yəni, bu da o deməkdir ki, hələ bu özü saxta şarjıqdır. Elə də yox. Növbəti prezident seçkiləri keçiriləcək 11 apreldə. İştirak edəcəksiniz? Yox. Bula, sən mənə zarafat eləyirsən, nə məsələdir, hansı seçkidən danışırsan? Bütün bu, mən gördüyüm rəqamlarda bu qədər, birinci dəfə qədər Allah sıcasında qanunun ayaq altına salıb tapdanması olmuyor. Nə danışırsan sən? Kim axşam nə ağlına gəlir, səhər durur onun qərar kimi verir. Nə olan şeydir bu? Xeyr, seçkinin nə şəffaflığına inanmıram, nə də seçkiyə inanmıram. Sadəcə olaraq nə qədər ki, Məzahir Pənahov oradadır, ona heç seçkidə demək lazım olur. Məzahir Pənahov protokolları indi hazırdır. Necə faiz kimsə salıb, əgər seçkiyə gedən olsa da, əlavə namizəd. Bəs salam, xudafiz, onu da inanılacaqlar qutab gedəcək. Bu qədər millətin bu qədər böhranda olduğu vaxt, seçkiyə xərc kəsarət nəyə lazımdır ki? Heç olmasa yetimə yetişirə versinə biraz xeyir dua eləsin. Yox, mən seçkiyə inanmıram, o seçkiyə getməyəcəm, bu seçki deyilir. Məli Məmməd nağılıdır. Hətta Məli Məmməd nağılında biraz həqiqət uyğun şeylər var, bunda da yoxdur. Xeyr, inanmıram. 11 apreldə keçiriləcək prezident seçkilərində iştirak edəcəksiniz? Xeyr, eləməyəcəm, boykot qərarı verirəm. Mən çox məmnuniyyətlə inandırım 200%. Sağ ol. İnandırım.